Bismillahirrahmanirrahim. Salam değerli Müslümanlar. Bir daha sizi Ramazan ayına həsr olunmuş Quran ayı söhbətlərində xoş gördük. Bugün biz Maide suresinin 83. ayəsi ətrafında danışacağız. Ayədə Allah Teala buyurur: "Və idə səmi'u ma unzilə ilə'r-rasul tərə a'yunəhum təfizu minəd-dəmə mimma arafu minəl-haqq." Allahın elçisinə nazil ediləni dinlədikləri zaman haqqı bildikləri üçün gözlərinin yaşla dolduğunu görərsən. Allah Teala bu ayəni kitab əhli haqqında nazil etmişdir. Kitab əhlinin bir qismi Peyğəmbərin gəlişini gözləyirdilər. Onlar Peyğəmbərin intizarında idilər. Və onların kitablarında yecidunahum məktuban indahum fit-Tevrat vəl-İncil. Tevratda, İncildə Peyğəmbərimizin barəsində məlumatlar verilmişdir. Və Tevrata, İncilə, Allaha iman gətirən sadiq möminlər, müsəlmanlar Peyğəmbərin gəlişini gözləyirdilər. Müəyyən insanlar da Peyğəmbəri inkar etdilər. Bu barədə də Allah Teala Quranda bizə xəbər verir. "Ellezina ataynahumul kitabe ya'rifunehu kema ya'rifun abna'ahum." Allah buyurur, kitab əhli Peyğəmbərinizi öz oğlanları kimi tanıyırdılar. Peyğəmbəri yaxşı tanıyırdılar. Bir qismi iman gətirmədi, inkar etdilər. Bir qismi Peyğəmbərin gəlişini qəbul etdilər. Bu ayə o şəxslər barəsində nazil olub ki, onlar haqqı eşidib, qəbul ediblər. Ayədə Allah Teala buyurur: "Tara a'yunahum tafizu minəd-dəmə." Onların gözlərinin yaşla dolduğunu görərsən. Niyə? "Mimma arafu minəl-haqq." Haqqı tanıdıqları üçün. Bu mühüm bir məsələdir. Göz yaşları bir neçə qismə bölmək olar. Birincisi kədər göz yaşlarıdır. Siz bunu yaxşı bilirsiniz. İnsanlar bunu daha çox müşahidə edirlər. İnsanın bir problemi çıxır. Allah eləməsin, insan üçün bir müsibət baş verir. Ya hər hansı bir problemlə üzləşir, görürsən ki, ağlayır. Kədər özündən ağlayır. Allah Teala da Quranda buyurur: "A'yunuhum tafizu minəd-dəm'i hazanan alla yacidu ma yunfiqun." Peyğəmbərin sahabələr barəsində deyir, bəzi sahabələr İslam'a kömək edə bilmədiyi üçün məhzun olurdular. Hazanan alla yacidu ma yunfiqun. İslam'a kömək edə bilmirlər. Buna məhzun olurdular. Kədər göz yaşları var. İkincisi sevinç göz yaşlarıdır. Yəni insan sevinəndə onun gözündən yaş axır. Quranda Allah buna deyir qurratu a'yunin. Qurra sərinliyə deyilir. Gözün yaşı sərin olur. Deyir, sənin sərin göz yaşların axsın. İnsan sevinəndə onun göz yaşları sərin olur. Üçüncü mərifət göz yaşıdır. Bu ayədə Allah Teala ona işarə edir. Bu daha dəyərli göz yaşıdır. Yəni insan kədər üzündən ağlayır, bu təbiidir. Burada mərifət yoxdur, kədərlənir. Nəsə əlindən verib, nəsə müsibət baş verib. İkinci, sevgi göz yaşıdır. Burada da ola bilsin, müəyyən qədər düzgün olaraq mərifət var, elm var, bilgi var. Amma bir də var, insan həqiqəti tapır, həqiqəti anlayır, onun gözündən yaş axır. Bu nadir hallarda ola bilər. Bu, düşüncəli, ağıllı insanların göz yaşlarıdır. Odur, ayədə Allah Teala buyurur, o kitab əhlinin bir qismi Peyğəmbəri tanıyandan sonra mərifət göz yaşlarını axıtdılar. Allah bizə sevgi və mərifət göz yaşlarını nəsib eyləsin inşallah. Dördüncü qism göz yaşı saxta göz yaşlarıdır. Münafiqlərə xas olan göz yaşlarıdır. Yusuf Peyğəmbərin qardaşları və cəu abahum aşa'an yabkun. 11 qardaş, 10 qardaş axşam çağı gəlib Həzrət Yaquba dedilər ağlaya-ağlaya. Canavar Yusufu parçalamışdır. Təsəvvür eləyin siz. 10 qardaş eyni halda ağlayırlar. Saxta bir şeyə görə, uydurduqları saxta bir hadisəyə görə güya kədərləniblər, güya narahat olublar, ağlayırlar. Görün, nə qədər saxta insanlar var. Peyğəmbərimiz buyurur, "İnnel munafiqə yabki keyfə yaşa, mətə yaşa." Münafiq istədiyi vaxt, istədiyi kimi ağlayır.
Bu münafiqlərə xas olan xüsusiyyətdir. Bəzi insanlar var, onlar cildə girirlər, özü də elə ki cildə girirlər ki, Allah Quranda buyurur, hətta sən də onları seçməkdə çətinlik çəkirsən. Hətta Peyğəmbərimiz onları seçməkdə çətinlik çəkirdi. Allah Teala buyurur və minən nəsi mən yu'cibuke qavluhu fil həyatid dunya və yüşhidullah alə ma fi qalbi və huve aləddul xisam. Bəzilərin danışığı səni vəcdə gətirir. Öz danışıqlarını Allah'a şahid göstərirlər. Amma onlar Allahın qatı düşmənləridirlər. Bu münafiq insanlar həmişə olub, indi də varlar. Saxta, münafiq insanlar, ikiyüzlü insanlar. Yusuf Peyğəmbərin qardaşları da belə axşam çağı, təsəvvür edin, qaranlıqda gəliblər. Həzrəti Yaquba deyirlər ki, Yusufu canıma parçaladı. Özdə 10 qardaş, 11 qardaş bir nəfər kimi ağlayırlar. 11 qardaşın ağlaması təbii olaraq inandırıcı görünər. Hər bir insan olsa təsir altına düşər. Axşam çağı imkan yoxdur Yusufu axtarıb tapmağa da. Belə bir səhnə yaratdılar. Belə bir oyun oynadılar, cildə girdilər. Bu saxta göz yaşlarıdır. Deməli, bir mərifət göz yaşları var. İkinci sevgi, üçüncü kədər, dördüncü saxta göz yaşları. Allah bizə mərifət, sevgi göz yaşlarını nəsib eyləsin. Bu ay mübarək ayıdır, bərəkətli aydır, mərifət ayıdır. Bu ayda biz mərifət kəsb edərik. İnşallah bu ayda göz yaşlarımız yaxirruna lil-əzqani yabqun və yaziduhum xuşua. Allah buyurur, mənim əsl bəndələrim səcdəyə gedib mənə dua eləyərlər və ağlayarlar və yaziduhum xuşua. Bu göz yaşları onların xuşusunu, onların daxili o Allah'a olan sevgisini, o təzimini artırar. Allah bizə inşallah bu mərifət göz yaşlarını, sevgi göz yaşlarını nəsib eyləsin. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.